Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz eminatlarım bizi izlediğiniz için. Türkiye'nin meşhur yarışması Survivor'da format değişikliğine gedilib. Olay yazır ki, bu barədə TV8 kanalının rəhbəri Acun Zalı məlumat yayıb. Bildirilir ki, bu ilki oyunda əsas hədəf məntiq oyunları olacaq. Fiziki güc tələb edən mərhələlərə belə təsir edəcək.